Real TV Su Qovşanından xəbər verir. Artıq keçən həftədən etibarən Su Qovşan nura boyanıb, yəni qəsəbəyə elektrik enerjisinin verilməsi tam şəkildə təchiz olunub. Təbii ki, bütün bunlar yeni yaradılan 35 kilovoltluq Su Qovşan yarımstansiyası hesabınadır və qeyd edim ki, Su Qovşan yarımstansiyası başlanğıcını biz biraz əvvəl olduğumuz Tərtər yarımstansiyasından götürür ki, həmin yarımstansiyada 110 kilovoltluqdur və qəsəbənin ərazisinə elektrik enerjisi 10 kilovoltluq hava xətləri vasitəsilə ötürülür və bir daha qeyd edim ki, keçən həftədən etibarən artıq Su Qovşana elektrik enerjisinin işığın verilməsi tam şəkildə təmin olunur. Qeyd edim ki, bütün bunlar ağıllı şəbəkə konsepsiyası çərçivəsində işğaldan azad olunan ərazilərdə Azərişıq Açıq Səhmdar Cəmiyyət tərəfindən həyata keçirilir. Elə mənim də yanımda bizimlə bura səfər edən Azərişıq Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Vaqif Aydınoğlu var. Xoş gördük bir daha Vaqif müəllim. Vaqif müəllim, artıq qəsəbə elektrik enerjisi təchiz olunur və bundan sonra hansı işlər aparılacaq qurum tərəfindən? Bu barədə məlumat verərdiniz. İstərdim daxil olaq stansiyanın ərazisinə. Biz hazırda 35-10 kilovoltluq Su Qovşan yarımstansiyasındayıq. Hansı ki, bu yarımstansiya tamamilə yenidən quruldu. Bayaq gələndə də yol boyu gördünüz. Ən vacib olan məqamı qeyd edeyim. Ağıllı şəbəkə konsepsiyasından danışdıq. Ümumiyyətlə, Azərişıq işğaldan azad olunmuş ərazilərdə müasir, innovativ yeniliklərin tətbiq olunduğu bir sistem yaradır. Məhz Cənab Prezident İlham Əliyevin Azərişıq qarşısında qoyduğu əsas belə deyək, tapşırıq bundan ibarət idi ki, görülən işlər müasir, innovativ yeniliklərin tətbiq olunduğu sistemə əsaslanmalıdır. Məhz bunu əsas tutaraq, yeni müasir 35 kilovoltluq yeni bir xətt çəkildi, hansı ki Tərtərdən Su Qovşana. Bu xəttin özəlliyi ondan ibarətdir ki, gördüyünüz kimi bu xətt ənənəvi xəttdən fərqli olaraq izolyasiyalı kabel vasitəsilə çəkilib. Bunun üstünlükləri nədir? Burada demək olar ki, qeyri-sabit hava şəraitində belə deyək, bu xəttlər itkilər tamamilə minimum enir. Əhali, abonentlərimiz dayanıqlı elektrik enerjisi ilə təmin olunur. Yəni, fasilələr yaranmır qeyri-sabit hava şəraitində. İtkilər minimum enir. Bundan başqa, torpaq sahələri. 1000 hektarlarla torpaq sahəsi belə deyək, istifadəyə artıq yararsız, yararlı hala gəlir. Nə mənada? Ənənəvi bildiyimiz kimi yüksək gərginlikli 35 kilovoltluq xətlərdə təxminən 30 metrə qədər mühafizə zonası olurdu. Təbii ki, təhlükəsizlik məsələsinə görə, amma izolyasiyalı xətlərdə bu tamamilə minimum enir. Və nəticədə minlərlə hektar, yenə təkrar edirəm, torpaq sahəsi əkin üçün istifadəyə verilir. Bir çox üstünlükləri var, hansı ki, bunu ilk dəfə olaraq Su Qovşanda tətbiq elədik. Hazırda dayandığımız Su Qovşan 35-10 kilovoltlu yarımstansiya Tərtərdən gələn xətt məhz burada və buradan artıq qəsəbənin özünə paylanılır daxili şəbəkə vasitəsilə və eyni zamanda Talış kəndi də məhz buradan qidalanır. Belə deyək, bu ətrafda olan ehtiyac yaranan mənbələrin hamısını elektrik enerjisi ilə təchiz etmək gücündədir. Çox sağ olun, ətraflı məlumata görə təşəkkür edirəm. İnşallah digər işğaldan azad olmuş ərazilərimiz də elektrik enerjisi ilə tam təchiz olunacaq. Təbii ki, bizim işğaldan azad olunmuş ərazilərdə yenə də Cənab Prezidentin tapşırığı əsasında bütün ehtiyac yaranan yerlərin hamısı ilkin mərhələdə elektrik enerjisi ilə təmin olunubdur. Cəbrail hələ müharibənin gedişi dövründə biz Cəbraili elektrik enerjisi ilə təmin elədik. Daha sonra Hadrut qəsəbəsi, daha sonra Füzulidə Şürbəlidən biz Hadrut qəsəbəsinə yeni 2 dövrəli xətt çəkdik 35 kilovoltluq. Və eyni zamanda Hadrutdan biz Çanaqçıya, daha sonra Daşaltı, Daşaltıdakı yarımstansiya vasitəsilə 35 kilovoltluq yarımstansiya vasitəsilə Şuşa şəhərini. Ən qısa müddətdə bir çoxları hətta buna inanmırdı, belə deyək ki, biz 37 gün ərzində Şuşa şəhərinə Azərbaycan işığını çatdıra bildik. Yanvarın 7-si günü Şuşa şəhərində Azərbaycan işığı yanmışdı və hətta bu erməniləri də təəccübləndirmişlər. Bir çox hətta ermənilərin nazirlərindən biri belə parlamentə çıxışında bunu yalan adlandırmışdı ki, bu mümkün deyil, bu qısa müddətdə Azərbaycan işığı Şuşada yansın. Amma daha sonra bu reallıqla barışmalı oldular ki, həqiqətən də Azərişıq, biz belə deyək, dövlətimizin, cənab prezidentin dəstəyi və diqqəti sayəsində gecə gündüz demədən, hətta o qarlı, qışlı günlər idi, belə deyək, meşəli ərazilərdir, relyef baxımından çox keçilməz bir yerlərdir. Bununla belə biz 24 saat çalışmaq. Amma əziyyətə dəydi. Bəli, əlbəttə ki, dəydi. Yəni, işçilər belə deyək, fasilə belə eləmək istəmirdilər ki, yetər ki, belə deyək, ordu ki, bu şanlı missiyanı qısa müddətdə yerinə yetirmişdi. Bunun arxasınca Azərişıq da ən qısa vaxtda təmin eləməli idi və biz
belə deyək, xoşbəxtdik ki, 37 gündə Şuşa şəhərində Azərbaycan işığını yandırdıq. Artıq Kəlbəcərə də elektrik enerjisinin verilməsi ilə bağlı işlərə start verilib, artıq bu istiqamətdə də işlər gedir. Eyni zamanda digər ərazilərimizin hamısında Qubadlı, Zəngilan tərəfdə Dövlət Sərhəd Xidmətinin hərbi hissələri tamamilə təmin olunubdur, dayanıqlı şəkildə elektrik enerjisi ilə. Yəni bütün ərazilərdə işlərimiz gedir. Çox sağ olun, təşəkkür edirlər. Xoş oldu sizinlə söhbət olmaq. Qeyd edim ki, müsahibim Azərşıq Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Vaqif Aydınoğlu idi. Biz onunla işğaldan azad olunan ərazilərə elektrik enerjisinin təchizatı barədə geniş söhbət etdik və qeyd edim ki, bir daha Suqovşanda artıq 35 kilovoltluq elektrik yarımstansiyası istifadəyə verilib və bununla da keçən həftədən etibarən qəsəbə tam şəkildə elektrik enerjisi təchiz olunur. Biraz harşaya çıxmaq istəyirəm. Yəni, Suqovşan həqiqətən çox gözəldir və işğaldan azad olunan ərazilərimizin hər biri inşallah ki, yaxın vaxtlarda tam şəkildə bütün təchizata qayıdacaq və elektrik enerjisi hər bir işğaldan azad olmuş ərazimizdə bərpa olunacaq. Mənim çatıracaqlarım Suqovşandan bu qədər. Odur ki, sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.